Memleketə neynədirsə, məmurlara müftəcədən pul eylədi. Dolanışın üzü döndü, bu milləti qul eylədi çörək pulu. Eldən gələn, çöldən gələn bəla olsa dözmək olar. Var dövləti qamarlanmış bir millətin dərd yoludur çörək pulu. Həyatın çox sərt yoludur, arvad uşaq qabağında ataların xəcil yolu, pərt yoludur çörək pulu. İnsanlığı üzdən salıb, şeir nədir, sənət nədir, məsləyi də, qeyrəti də gözdən salıb çörək pulu. Çınar boylu cavana bax, bel əyilib, dil əyilib, dərdi səri çörək pulu. İçimizdən yedi bizi diri diri çörək pulu. Harın məmur, qarın məmur, hünərin var bekar əlin ver işini. Məmləkətdə namərd edib çox kişini çörək pulu. Biz Xəzərdən nə almışıq? Dərya dolusu yəsi, atan yansın. O dəryadan vermərsən mi millətinə bircə qaşıq çörək pulu? Minnət qoyub muzduruna kəfən verən ağ yəsi, mülk yəsi, bağ yəsi, atan yansın. Uralanmış bağbostanın yaddan çıxan son giləsi çörək pulu. Bu torpağın bizə qalan qəpik quruş kirayəsi çörək pulu. Neynəsin ki yetim yesir, bu cəlladlar ruzu kəsir, çörəyindən çörək kəsir. Bu nakəslər baş kəsənlər arasından çörək pulu qazan görüm. Tərki vətən olub da gəz, bez canından usan görüm. İlan diş arasından, namərdlərin qirasından tərdən çıxır, dəndən çıxır, gözdən axan yaşdan çıxır çörək pulu. Damar damar qol gücünə, daşdan çıxır çörək pulu. Işılda quş kimi soyuq, soyuq ümid, soyuq oddur, daş altından çıxan oddur, arğın, yorğun çörək pulu. Boz səhrada yel ağzına düşən yulğun çörək pulu. Kim qurdu bu çörək pulu tələsini? Əllər pərsəng işi gördü, pərsəng əydi tərəzini, gəldi haram çörək pulu. Yonur çəki daşını da, qıram qıram çörək pulu. Yaşamaq yox, sürünməkdir, hərdən durub ayaq üstə görünməkdir. Dözüm rel, döz bu dərdin əzabına dolan görüm. Qaxınca bax, qazanca bax, borcdan çıxan çörək pulu hesabına dolan görüm.